çaydan və samavardakı çöküntünün təmizlənməsi. Çaydan və samavardakı çöküntünün təmizlənməsi üçün bu üsullardan istifadə edə bilərsiniz. Bir, çaydanı istiləşdirin. Qəfildən üzərinə buzlu su tökün. Bunun üçün çaydan çox da isti olmamalıdır. Çünki onun əriməsinə səbəb ola bilər. Bir miqdar sirkəni çaydana tökə 10 dəqiqə müddətinə qaynatdıqdan sonra onu yuyaraq quruda bilərsiniz. Üç, söküntünün təmizlənməsi üçün başqa bir faydalı yol da budur ki, nəzərdə tutulan qaba bir miqdar kartofu dilim-dilim doğrayın və təxminən yarım saat onu qaynadın. Sonra bir tikə ağ zəyi döyərək ona əlavə edin və yarım saat qaynadın. Problem həll olacaq. Eyni zamanda yığılan kütlələrin təmizlənməsi üçün sodanı su ilə qaba əlavə edin və qaz üzərində qoyun. Əgər sonra hələ də tam təmizlənməyibsə, həmin işi yenidən təkrarlayın.